Sevimli oxucularımız, sizləri Uca rayon Mərkəzi Kitabxana Sisteminin işçisi Səadət Mahmudova salamlayır. Məlum səbəbdən evdə olduğumuza görə sizlərdə xoş əhval ruhiyyə yaratmaq, motivasiya vermək məqsədi ilə hər vaxt xidmətimizdəyik. Müasir devrimizin ən çox sevilən şairi, nasiri, tərcüməçisi, kinodramaturgu, əslən İsmaili rayonundan olan 1954-cü il təvəllüdlü Azərbaycan Yazıçılar Birliyinin üzvü, Əməkdar İncəsənət xadimi, Şöhrət Ordeni mükafatçısı, Baba Vəziroğlunun Sevgi Ayrılıqdan Güclüdür Valla şeirini sizlər üçün səsləndirəcəm. Onu da qeyd edim ki, şeirləri çox sevilən şairimiz hal-hazırda yaşayır, yaradır, ailəlidir və iki qızı var. Sevgi ayrılıqdan güclüdür valla. Mən uzaq səfərə yol alan gəmi, səni tərk edirəm bir liman kimi. Qorxma ayrılıqdan, burax əlimi, sevgi ayrılıqdan güclüdür valla. Dünyada nə qədər sevgi var bil ki, sən mənim dilimin əzəli ilki, qorxma ayrılıqdan, ölüm deyil ki, sevgi ayrılıqdan güclüdür valla. Sən hələ bilmirsən, ayrılıq nədir? Hər səfər könlümü sıxır, inlədir, ayrılan cisimdir, ruh səninlədir, sevgi ayrılıqdan güclüdür valla. Sənsiz həyat deyil, ömür gün mənəm, tək sənsən ürəkdən, yanan sən mənəm. Qorxma ayrılıqdan, inan sən mənəm, sevgi ayrılıqdan güclüdür valla. Qorxu intizar var, ağlar gözündə, neçə yalvarış var, neçə sözündə. Bir gün biləcəksən, elə özün də, sevgi ayrılıqdan güclüdür valla. Nə fərqi, yaxınam ya da uzağam, hələ ki səninəm, nə qədər sağam. Ölsəm o dünyadan qayıdacağam, sevgi ayrılıqdan güclüdür valla. Göz yaşı əbəsdir, çıxıb gedəcəm. Könlümü odlara yaxıb gedəcəm. Mən sənə hamıya sübut edəcəm. Sevgi ayrılıqdan güclüdür vallahi.